Salam uşaqlar, videoma xoş gəlmisiniz. Mən Fərid. Bugün sizlərlə birlikdə Grammar Friends 1-də Unit 5 mövzumuzun adı At the Park. Where is the park? Tam tərəfdədir. It is on swing. O, yəni yerləncənin üstündədir. Gəlin qaydamıza baxaq. Where is? Where is hard deməkdir. Qısa forması budur, uzun forması da budur. Deməli, qayda bu qədər idi. Çox qısadır. Gəlin başlayaq tapşırıqlara. 1. Where is the teddy? It is in the bag. Buraya yazacaksınız. Yani where is, burada where is yazacaksınız. Is the bag. It is on his swing. Where is, burada yine where is yazacaksınız. Ben buranı yazmıyorum. Where is yazacaksınız burada. Çünkü yerleştirmeyeceğim. Where is, it is yazacaksınız. It is under the slide. Where is, it is in a pool. Where is yine buraya yazacaksınız. It is a swing. Where is, it is under the slide. Bu kadar iyiydi. Hamısını it is yazacaksınız değil mi? Buralara where is. Buralara da it is yazacaksınız. Keçək səhifə 26'da tapşırıq 2. Gəlin yine qaydamız verir. Qaydamız və tərcüməmiz. The teddy in the bag. Yəni oyuncaq ayı çantanın içindədir. The bag is on the swing. Deyir çantam swing'in üstündədir. Yəni yerləncənin üstündədir. The kite is under the slide. Uçurtma sürüşkənin altındadır. Benim. Baxır. On in under. Uşaqlar, on üstündə deməkdir. On üstündə. In içində. Under altında. Demək bu qədər idi qaydamız. On in under. Tapşırıqlara baxaq. Tapşırıq 2-də in, bayaq kimi in, on, under. In içində. On üstündə, under altında. Gəlin düşək. Həmişə birinci nümunələrə baxmaq lazım. Where is the pencil? It is in the pencil case. Where is the doll? It is under the seesaw. Where is the bag? It is on the swing. Where is the ruler? It is in the bag. Where is the ball? It is in the pool. Where is the teddy? It is under the slide olacak. Ben küçük səhifə 28'de tapşırıq 3'e. Correct. Düzgün variant seçin. Düzgün variantlar seçin. Where is the doll? It is in the bag. Bu variant olacak. Where is the ball? It is under. Burada bu olacak. Where is the? It is on slide olacak. Where is the kite? It is on the swing olacak. Buranı bitirdik. Küçük tapşırıq 4'ü. Deyir oxuyun ve buranı siz belə renkleyeceksiniz. Bu size aittir. Gelin ama ben şekillerini çekeceğim indi. Baxırıq. Deyir oxuyun ve şekillerini çekin. The balls in the pool. Yani deyir bunun içinde top var. Burada top çəkəcəksiniz. The teddy on the swing. Teddy swing'in yani üstündedir. Bura yani oyuncaq ayı çəkəcəksiniz. Bura oyuncaq ayı. Deməli the car under the slide. Maşın slide'ın altındadır. Bura bir daha maşın çəkəcəksiniz. The train seesaw.
Burada bir tane qatar şekli çekeceksiniz. Bu kadar çek. Bu size ait tapşırığıydı. Bunu siz renklemelisiniz. Çünkü diyor ki ohu bunlar ohu ve renkle. Buna göre size ait tapşırığıydı. Ama olsun yine de biz dedik. Gelin geçecek sayfa 29'dan son tutamadı ben. Sayfa 29'da tapşırık 5'e. Look and write the question. Where is the teddy? It is under the slide. Buraya where is? Bakın buna yazacaksınız. İkincisine where is? Where under. Buraya yazacaksınız 2. Demek yani bunu buraya yazacaksınız. It is on swing. Bunu yazacaksınız. It is seesaw. Burada bunu 5'e de bunu yazacaksınız. Geçecek nöbet tapırımda. Altında tapırım. Look and write. Bak ve yaz. Where is the ball? It is on the ground. Way yazacaksınız beyaz gibi. It is on the way is the bag. Bag hardadır çantam. Buraya yazacaksınız. On the. Tate haradadır. In. Buraya in yazacaksınız. Siz sonra on. Buraya on yazacaksınız. Swing. Haradadır. Buraya in. On yazacaksınız. Buraya under. Yazacaksınız. Ve sonuçta da yazacaksınız. 10. Ben. Videom buraya kadardı. Eğer videomu beğendiyseniz lütfen kanalıma like atıp abone olup ve bildirimler tuşuna basmayı unutmayın. Sağ olun, selamat kalın. Sağ olun, selamat kalın.